Ölkəmizdə kiber idmanın inkişafına dəstək olan Gaming League Azərbaycanın təşkilatçılığı ilə Counter-Strike Global Offensive üzrə yeni turnirə start verilib. Azərbaycan ordusunun şanlı qələbəsinə həsr olunan turnir Qarabağ Azərbaycandır adlanır. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Azərbaycan Kiber İdman Federasiyasının birgə təşkilatçılığı ilə reallaşan yarışda 8 komandanın ümumilikdə 40 iştirakçı mübarizə aparır. Turnirin şuarı Qarabağ Azərbaycandır. Turnirin keçilməsində məktəb isə Azərbaycan ordusuna dəstəkdir sözsüz ki və son günlərdə bildiyiniz kimi Azərbaycan ordusunun Ali Baş Komandanın rəhbərliyi altında qazandığı qələbə üçün keçirilən bir turnirdir. Bu turnir Azərbaycan daxilində keçirilir və Azərbaycan hər bölgəsində iştirakçılar olacaq və gələcəkdə də bu şuar altında biz Gaming League Azərbaycan şirkəti olaraq daha böyük turnirlər planlaşdırmağı, yəni keçirməyə planlaşdırırıq. Qeyd edək ki, 4 gün davam edəcək turnirə noyabrın 20-sində yekun vurulacaq.